Hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərimiz. Əsas mərkəzi yoldan 100-150 metr məsafəsi olan qapısına kimi asfalt küçə gələn belə bir gözəl 2 mərtəbə 4 otaqdan ibarət həyət evimizin təqdimatını edəcəm dəyərli izləyicilərimiz. Qeyd edim ki, irəliyən dəqiqələrində həyət yanı sahəsində göstərəcəm ki, rahatlıqla 2 maşın daxil etmək olar. Baxın, bir daha vurğulayıram, mərkəzi yolun tam üstündə yerləşir. 525, 535, 569 nömrəli avtobus dayanacaqlarına maksimumda olar 100-150 metr məsafəsi var. Dəyərli izləyicilərimiz, otaqların hər birisinin bölgüsü dəhliz vasitəsilədir. Bax, gördüyünüz birinci mərtəbə bütövlüklə betondur, mərtəbə arası monolit betondur. Otaqların hər birisinin, bax, gördüyünüz kimi genişliyin, hal-hazırda göstərirəm qonaq otağın. Evimiz birbaşa sahibindən təklif olunur, sənədi paket kupçu olduğu üçün ipotekaya da tam yararlıdır. Dəyərli izləyicilərimiz, geniş bir qonaq otaq var, bax, gördüyünüz kimi. Evimiz əşyalı və əşyasız şəkildə də qeyd edə bilərsiniz, əlavə qiymət olacaq, mebellərin bəziləri. Pəncərəsi öz həyət yanı sahəsini açır, bax, buradan elə həyət yanı sahəsini göstərim. Həyətində bir dənə obyekt kimi də tikilibdir. Və keçək həyət yan sahəsini göstərim, sonra keçək mətbəx və digər otaqlarımızı da göstərəcəm. Dəyərli izləyicilərimiz, evimizin isidilməsi kombi sistemidir. Baxın, burada quraşdırılıb, hal-hazırda da işlək vəziyyətdədir. Yanaşı kompleks şəkilində tikilən evlərdəndir. Baxın, bu formada xarici görünüşü var. Küçəsini göstərirəm ki, baxın, belə bir gözəl məhəllədir, dəyərli izləyicilərimiz. Bax, digər evlərdən fərqli cəhəti, bu ev sahibi burada belə bir obyekt kimi yer düzəldib ki, bax, buranı açıb, bax, görsünüz ki, qapı yerdə qoyulub. Yəni, yaşayışdır, ətraf hamısı yaşayışdır, tək elə qonşuların, bir mağaza açsanız, produkt mağazası, tək elə qonşuların gündəlik, belə deyim də, alveri bəs eləyir. Və gördüyünüz kimi, bu formada obyekti var. Tək 12 min manat bu, belə deyim də, tikiliyə pul xərclənibdir həyətindəki. Həyəti ağlaydaşlarla döşənilib, sol tərəfində də metr yarım enində yeri var, ehtiyat su bakı qoyulubdur. Tikilişi də, yəni bu evlərdə, yəqin ki, bu ev izləyirsinizsə, o vaxtı bu evlərin boş vəziyyətinə gələn müştərilər olub da, yəni o vaxtı hələ tikilirdi. Tikilişini görənlər bilir, tək üzünə vurulan şeylərdən. Yəni, tam qoşa daş, mərtəbə arası monolit beton, pəncərə başı remin kəmər, yəni bildiyiniz ideal iş görülübdür. Və bəzi evlərdə giririk, məsəl üçün, dəhliz o qədər ensiz olur ki, bir dolab qoymağa yer belə olmur. Bax, görürsünüz, burada onlar da düşünülübdür və keçək digər otaqlarımızla sizi tanış edin. Santar qovşanını göstərirəm ki, tam təchizatdır, aksesuarlar hər birisi quraşdırılıbdır. Pləkənimizin altında qladovqasıdır və belə bir gözəl mətbəx. Görürsünüz ki, mətbəx mebeli də tavana kimi yığılan mebellərdəndir. Oturub durmaq üçün yetəri qədər yeri də var. Qalxaq ikinci mərtəbəmizə. Bir daha onu da nəzərinizə çatdırım ki, mərtəbə arası monolit betondur. İkinci mərtəbəyə qalxdıqda sağ tərəfdə daha bir, gördüyünüz kimi belə sanitar qovşağı. Yığılıb tam hazırdır. Bura çamaşaxına kimi də işlənilir. Çünki gördüyünüz kimi paltar yuyan bura qoyulub. Və keçək yataq otaqlarımıza. Geniş bir yataq otaqları var, bax, gördüyünüz kimi. Bu hissədə. Və bu yataq otağının üstün cəhəti eyvana çıxışı olmağıdır. Dəyərli izləyicilərimiz, keçək digər yataq otağımıza. Ümumilikdə 4 otaqdan ibarət masazırın mərkəzində Bravo, Araz Market,
Əlağa Vahid Parkına çox yaxın bir ərazidə yerləşir. Yəni belə deyim də satışda günü bu gün yola bu qədər yaxın ev yoxdur və qiymət baxımından isə çox gözəl bir qiymətlə təklif olunur. 125 min manat stat qiymətdir. Real alıcılarımızla razılaşmaq təbii ki olacaq. Bir daha vurğulayıram, ipotekaya tam yararlıdır. Çünki, belə deyim sizə, torpağın çıxarışının əlavə evin kupçası da hazır həldədir ki, ipotekaya tam gedir. Ətraflı məlumatın üstün evə baxış keçirmək üçün aşağıda qeyd olunan 070 330-90 nömrəmizlə əlaqə saxlaya bilərsiniz.